Biri var idi, biri yok idi. Müasir dövr olduğuna bakmayarak keçmiş adetəniyə uygun yaşayan bir padişah var idi. Bu padişahın isə mələk gözəlliyində bir qızı var idi. Şahzadə qızın anası vəfat etdiyinə görə, padişah onu balaca yaşlarında özü böyütmüşdü. Qızın hər bir istəyinə əməl edərək, hər bir arzusunu yerinə yetirərək, oxşada-oxşada, sığallaya-sığallaya hədiyələr və imkanlar içində böyütmüşdü. Elə buna görə də bu gözəl şahzadə, yumuşaq desək, şıltaq, atasına qulaq asmayan, öz keyfinə yaşayan bir xanım olaraq böyüdü. Danışır Azərbaycan radiosu. Sen dali değilsin, sen delisin. Ben Dali'yim. Salvador Dali. O Dali değildi. Bak Van Gogh, Van Gogh esir psikiydi. Yaşı bu ne mi? Evvelce bunu azdıraq, sonra da hemşeki kimi. Gözüne geçen gibi hayalda. Bunlar da senden el çekmedi. Birinci defa değil. Ağıl sürətdən üstündür. Onun da ağıl məsələsi bir səndərdir. Nəsi də var ki, səhvsiz itər ki, sürəndi bütün günü, ata anla çəkir onun yükünü. İş vaxtı bitib, biz artıq bağlıyıq. Bir də ki, burada tük əkmirik. İki eş qırağa! Yavaş! Nə istəyirsiniz? İşıq idi yandı. İçəridə heç kəs yoxdur. Biz bağlandıq. Mumla! Qız, hadi! Nə qız? Hansı qız? Burada çox qız olur. Bəs bu qapı hara çıxır? Hə? Bura, sizlər üçün. Bəzi müştərilərin də çıxışıdır. Bu neynir Ay Sultan, ay Sultan. Vallahi mən nə deyə bilərəm ki? Mən ancaq xeyir dua verə bilərəm. Allah balalarımızı xoşbəxt eləsin. Amin. Amin. Bir dəqiqə bağışlayın. Alo? Şamil müəllim. Nazlını itirdim. Necən itirdim? Yolda Nazlı xanım döndü sağa. Bəs sən görmürdün ki, o sağa dönür? Yox, niyə
kız ki birden döndü. Pavarotnik'i ise sola yandırmıştı. Ben de sola döndüm. Pavarotnik'i yandırmıştı. Parazit. Çektirmaqlar bu. Özüm gedərəm. Şoför. Jean-Paul, arasan. Alo. Maşını gətirəm. Kimisi bilir. Size yine diyorum. Benim adım Jean-Paul. Jean-Paul Manpol bilmirəm. Sənətləri görüm. Aha. Məmmədov Jean-Polad Atabalıoğlu. Jean-Polad yox. Jean-Paul zəhmət olmasa. Vətəndaş. Yüzünüzdəki o zadı çıxarın. Buna bir bak. Hala değil, içkili değil. İnce boğazımız quruyub, necə deyərlər, kefdən sonra əzab gəlir. Şamulə, bəlkə bəsdir. Bəsdir mənə Şamulə dedin. Necə dəfə demişəm ki, mənə ya ata de, ya da heç olmasa papa. Ata demək sənin üçün bu qədər çətindir. Yaxşı, papıçıqa. Getmə, qal. Səndən söhbətim var. Sənin o gəzintilərində, o diskotekalarında, gic-gic padruqalarında, itində, o iti oxşayan dostunda məni artıq boğaza yığıb. Sən məni rüsva eləmsən. Yaxşı. So, Rişino, kifayətdir, bəsdir də. Yaxşı. Mən pas. Səni ərə verirəm. Qoy bundan sonra... O sənə dözsün. Lazım gəlsə döysün. Lazım gəlsə acılasın. Aha. Sənin şıltaqlıqlarına səbr eləsin. Bəsdir də, kifayətdir. Mən yorulmuşam axı. İyi, papa. Sən mənim yerimə necə qərar verə bilərsən, niyə? Çünki mən sənin atanam. Mən dedim, it toçka. Suallar izləşin. Mən bir siyahı hazırlamışam. Sənin gələcək potensial həyat yoldaşın bu siyahının içində olan oğlanlardan biridir. Hamısı layiqlidir. O, burada bir batalyondur ki, o yaxşı potensiallı oğlanlardan. Bu Quliyev Ağabala da yaxşı hələdəndir. Quliyevi silə bilərsən. Sabaha hazır ol. Şamuliçka, oy, pap, mən səni eşitdim. Sən də mənim sualıma cavab ver.
buyur. Sen dünən necə bildin ki, mən hardayım? Mən? Hı-hı. Mənim? Hər yerdə öz adamlarım var. Hər şey tamamilə kontrol altındadır. Следующий. Siz bilirsiniz çipsi nə qədər ziyandır? Juniorlar arasında Avropa çempionuyam. Prosto bəzən gəflətən yuxuluyuram. Məcnunun dilində əzbərdi Leyli. Başqa heç bir sözə düşməzdi Leyli. Yanında özgə bir at çəkən olsa, onu dinləməzdi. Dinməzdi əsla. Bağışlayın. Böyük adron kollayderində protonların 14 elektron volt enerji ilə toqquşması nəzərdə tutulub. Avropa ikinci yer. Bir anlıq, az müddət. Budaluk 2 dəqiqə. Əlbə sömürəm mən. Bülbül güləşki ilə dolanır bağı. Məcnun da olmuşdu, hicran dustağı. Elova, ləlif bu mədənə gedir. Məcnun da sənin üçün cana qəst edir. Riyaziyyat kitablarının birində pi rəqəmi 3.14 3.145 Şahmat üzrə. Bizim də növbəmiz yetişən zaman sən özün bilərsən böyük yaradan. O. Desdemona morta morta. Bomba çıkmış. Ey yar. Bu da belə. Kız orada ne? Hansı? O? Paltar asıl. Küçük be ya. Yok be. Yok be. Hoş geldik, hoş geldik. Yakışı. Aslan abi salam. Salam benim balam. Ne oldu? Her şey danıştığımız gibi değil. Ha, her şey plan üzere gelir. Bak kızım, bura sağlamlık komplekti olacak. Bura ise yaşayış komplekti. Sadə adamlar da burada yaşaya biləcəklər. Bir gör nə qədər iş yerləri açılacaq. Tamamilə xoşuma gəl. Özü də bunların hamısı sənin deyə qızım. Hə, aslan hamısı. Düzdür, düzdür. Hamısı sənindir. Kavaba qərat. Ona görə də... Ona görə də... Bunların hamısını həbs eləmək lazım. Ya da ərə vermək.
Buna görə də sən ərə getməlisən. Mənə davamçılar lazımdır, başa düşürsən məni? Uf, baba, yenə başladın. Heç yeridir. Deyirsən, dünənki gün yadından çıxıb. Aslan əmi, bilsən dünən başıma nə oyun açıb Şamil. Heç utanırsan? Tamamilə əsəbləşdi. Burada papan haqlıdır. Sən artıq uşaq deyilsin. Özünü yığışdırmalısan, sakitləşməlisən. Kişi o boyda əziyyət çəkib. Sən onu ondan oxumağa göndərib. Sən onu bayaq olmalısan. Biz bugün varıq, sabah yox. Gələcək sizindir. Kava bu qarədi. Sizdən də eyni üzümüzümə. Bir görsəydi dünən papa mən kimlərə sırıyırdı. Sırıyırdı? Hə, sırıyırdın. Bura gəl. Hara? Gəl, gəl. Papa, pa. Mən indi sənə göstərərəm kimə nə sırıyırdım. İstəmirəm ora gedim mən. Gəl. Oy. Abala. Oy. Bir dəqiqə bura gəl. Mən? Mənlə. Bəli. Aslan. Neynəmişəm ki? O başın kimi ay, içi boşları qoy yerim. Başımı ağlatma da. Salam. Salam, salam. Uzatma. Məni tanıyırsan? Nə yalan deyim, yox. Mən sənin müdürünəm, bu da sənin müdüründür. Nə vaxt işə başlamısan? 9.22-də. Amma Allah haqqım, əlim profka ediyə ona görə... Onu soruşmuram, ey səndən. Deyirəm, nə vaxtdan burada işləyirsən? Hə, elə. Haradasa ay yarım olar. Adın nədir sənin? İsmail. Kimsə deyə bilər, burada nə baş verir? Bax, bu gördüyün qız mənim nazlı qızımdır, yeganə qızımdır. Sənin burada gördüyün hər şeyi mən ona vəsiyyət eləmişəm. Əgər sən ona evlənsən, ondan əsl Karaleva eləsən... O nə danışır? Başı xarab olub. Şıltaq Karaleva yox, ha. Əsl Karaleva. Onda bütün bunlar tək onun yox. Hər ikinizin olacaq. Üstəlik, sən də bizi ilə şərik olursan. Küllü miqdarda pul... Nələr, nələr, hamısı sizin olur. Aslan, bu fəhlə kimdir? Mən bugündən hamıya deyərəm ki, öz nazlı qızımı bu qoçaq oğlana ərə yox, əgər mənim nazlı qızım razı olmasa, onda onun heç nəyi olmayacaq, qalacaq mirassız. Sən də hər gün saat 9-da bir əlində lapatka, bir əlində vedrə. İşiyi davam elətdirəcəksən. Bu nə zarafatdır? Aslan əmi deyin də. Şo, reşino. Qızım, təbrik eləyirəm. Allah xoşbəxt eləsin. Oğullu qızda olasız. Və sair və ilaxı. Təbriklər. Başım çıxmadı. Pop. Aslan əmi. Hara gedirsiniz? Bəli, nağıllarda hər cür olur. Elə bizim də gözəl nağılımızda yeni bir səhifə açılır. Atasının israrı ilə nazlı şahsadəmiz qabağına çıxan birinci adama ərə gedir. Məcburiyyət qarşısında onunla bərabər yoxsulluq və ümitsizlik dolu həyata ilk addımlarını atır. Və əlbəttə ki, heç kim deyə bilməzdi ki, bu cür şəhərdə hazır olmayan şahzadənin gələcək həyatı necə davam edəcək? Kim burada oturacaksın? Düş kapını aç. Eşitmirsən? Deməli sən burada yaşayırsan, hə? Hə. Burada heç bilirlər neçəncə əsrdir? Hə, əlbəttə bilirlər. Özü bizdə... Yaxşı, yaxşı. Beşlərimi gətir.
Bu da axmadı. Hə. Bura lap tövlədi ki. Ya uçuluq. İsmail. Ay, səni xoş gəlibsən. Ay, cavad. Baxın, görün, kim gəlib, İsmail. Ay, İsmail, xoş gördük. Sağ ol, Aysalmaqla. Salam, dayı. Hoş gəlin, sən. Çox sağ ol. Kes, kes, kes. Yaxşı, dayı, yaxşı. Təmiz yadımdan çıxdı, pişqanı soruşum ondan. Başa düşürsünüz, ekspresyonizm. Yox, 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 mən ekspresyonist deyiləm. Mən sürrealistəm. Dəli belə deyirdi. Mən dəlini çox sevirəm. Dəli kimi sevirəm. Rafael, bağışlayın, çox vacib zəngdir, cavab verməliyəm. Pronto, mənim Jakonda, mənim ilham pərim. Nə? Aa, Rafael dostumdur. Təzə dostumdur. Yox, heç yadımdan çıxardıram səni. Hə, Jean-Paul, burada nə jacuzzi var, nə də Wi-Fi. WhatsApp-a burada WhatsApp deyirlər. Ayaq yol da kəndin o bir başındadır. Heç bir şey. Hamısı Şamulyan işlərdir. Deyir, ərə getməsən, səni var dövlətdən məhrum eləyəcəm. Yox, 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 yox. Var dövlət sizə üçün olmaz. Şamulyan nə deyir, onu deyilə. Ərə gedmirsən, gedmirsən də, əskəriyə gedməmsən ki. Bir iki adan sonra boşanarsan, deyərsən ki, xasiyyətimiz uyğun gəlmədi. İndi onu istəmə eləyir. Mənə bax. Ərin çox küfirdi. Ay, aman. Kənçidə nə gözləyəsən, başqa? Bax, dahir əssam qoyan bu vəziyyətdə olanda səbir etdi. Sən də biraz səbirli ol, öpürəm. Hə, məncə də qismət. Öpürəm, salam deyərsən. Sənə deməyiblər qapı pusmaq tərbiyəsizdir, hə? Mən qapı pusmurdum ki. Bəs nə inirdin? Mən gəldim, bəlkə nəsə kömək lazımdır. Telefonla danışırdım, fikirləşdim ki, mane olmayayım. Enə getmək istirdim ki... Yaxşı, yaxşı. Fikirləşdim mənim üçün. Deyəsən, unutmusan, ey kimsən. Fikirləşmək sənlik deyil. Sən fikirləşmə. Mən bugün Bakıya gedirəm, biraz işim var. Sən də rahat ol, sıxılma. Elə bil öz evində. Nə danışırsan? Oy, həmişə istəmişəm belə evim olsun. Xəyallarımın evidir. Salamat qal. İsim başını tülkün məsəli əməlli eləyib. Dəmirdir də şey. Maşın deyil ki. Aqsaqqal, salam. Salam, gəlin bacı. Neyinirsiniz? Atamın yadigarını düzəldirəm. Nə olub ki? Əşi heç nə. İşinə pul düşüb. Pul? Babura. Pul lazımdır, pul. Aa, xarab olub. Nə qədər pul lazımdır ki, tam hazır olsun? Kardan 70 manat, dinama 50 manat, Lushisil 100 manat, Moskarovka 300 manat, İtogo 800 manat. 700 de besti. Şamule demişken, yavrum çıkın. Okey.
Ohay. Kime yığım? Jean-Paul. Pul sana buradan kaçmasın lazım da. Hadi. Ben de buradan boş başına şehre gideceğim. Başa düşmürüm. Başa düşmek için baş lazımdı. O da sende yoktu. Ne durmuşsan yolun ortasında. Otur gideyim de. Bir de pulları boş boşa niye kaçırırsan? Milyoner kızı atsa. Jean-Paul. Hmm. Sen başını çok yakış işliyorsun. Ben de isterim ki o baş bu bedende kalsın. Şamule bilse ki beni sen kaçırmışsan o baş bu bedende kalmayacak. Başa düştün. Ars longa vita brevis. Ne? Hiç ne. Cevik kişi. Oh, hi. Everybody was kung fu fighting. Those kids were fast as lightning. In fact, it was a little bit frightening. But they fought with expert timing. There were funky China men from funky Chinatown. Bundan abırlı bir şey tapmadın. Siz kimsiz ki bana gösterişler verirsiniz? Tükezban. Sen erimin bibisiyem. Bura bak. Özle bu evin hazaykasıyam. Yaxşı tükezban hala. Siz de burada ümumiyyətlə yemək yiyirlər. Hala boyda daş düşsün başı var. Burada heç kəs sənin qulluqçun deyil. Kim bişirir o da yiyir. Deyə qızlar. Get qızların yanına kömək elə. Qorxma. İncə dərin çatlamaz. Xəmir sement deyil sənin üçün. Yox. Haya yox. Mənəm xala. Giyimə bax da. Ney, ney? O ayakkabıları mən sənin başıma keçirdərəm. Yaxşı.
Goliath. İstiyorum başka şey ve yakışı şey. Ne yaşım var ki? Bunların hamsını tekrar edin. Jean-Paul. Can, benim Mona Lisa'm. Ne oldu, kaçabildin? Yok, kaçabilmedim. Bir kişi aldattı mı? Can. Maşinlik. Yazık kız. Daha bile mecbur edirler ki. Ellerim tikinti deşleyen fəhlələrinə oxşuyur. Ölürüm. Bütün bedenim ağrıyır. Bunlar lap sessizler ki. Çok yorulmuşam burada Jean-Paul. Öyle bir qulluqçuyum. Belim ağrıyır. Bilirsen daha... Hayır, Asem German Büsse bu barede böyle demişti. Yaxşı, bəs Azərbaycan dilinde? Ay kız. German Büsse Azərbaycan dilinde bilmirdi. Jean-Paul. Yaxşı, elə belə zəng vurmuşum, görüm qaça bilmirsən ya yox. Yaxşı, yaxşı, davay, mən gedməliyəm, sağ ol. Bay bay. Bəli, əziz dostum Rafael, indi oldun əsil ekstravagant. Bəsdi, çatdı. Kimdi? Nə oldu Cəbi kişi? Getdin ustanın yanına. Hı? Deyirəm, getdin ustanın yanına. Yedirdim. Yarı yoldan qaydası oldum. Niye? Usta Gürcistan'a zapşaz dalıca gelir. Bəs nə vaxt qayıdacaq? Ne bileyim. Zapşaz
tapan kimi. Orada da değiller müharibə başlayıb. Dünya dağılır. Ne müharibə, ne danışırsınız? Üçüncü dünya müharibəsi. Mən ölüm, başım ağrıdıma da. Dünən o qədər işləmişəm ki. Şunur. Özümə cavab bildirəm. Bugün gərək biraz istirahat edeyim. Canım ağrıyır. Afrist bir afrist. Buy, buy, buy. Buy. Buna bak bir. Sərilir. Ağlayır. Kurotta da elə bir köpəyin qızı. İndi deyən, mən sənə indi kurot göstərərəm. Dəli, siz nə inirsiniz? Özünüzü nə sanırsınız? Kəs səsi, tərbiyəsiz. Vuraram, öngü əzərəm sənin. Həyasız, abırsız. Keşət ol çəri, gözüm görməsin səni. Bilmirəm bu gədə bundan nə görüb də? Bir dərdi, bir sümük. Yorulmuş çolpaya oxşuyur. Zalimin qızı. Ədə! Rədd olun buradan deyirəm sizə. Tiyatra gəlmişsiniz? Heç bir nağıl nə qəddar ögey anasız, nə də yaxşı pərisiz olmur. İsmailin bibisi Tükəzban xalanın da bunların hansına aiddir? Onun qərarını siz verin. Anamızın qarnında öyrənmişdik hər şeyi. Bəsdir, ayt kəs. Qız yaxşı qızdır. Amma prosta biraz dəcəldi də. Üzür öləcəy də. Hayat olma. Daşşıb də mənim başıma da. Bu qız həmişəm manalalı da. Hə. Biraz dəlidir. Bizim Nazlı. Aza, az gəl. Gəldi. Gəldi. Əziz xalacan. Paltalarım anı. Hə, bəyək biz maldan qaydanda sən paltarların şəhərə doğru gedirdin. Az, az, az. Adam bir gələndə salam verər da. Sabahınız xeyir. Abadın xeyir qızım. Sabahınız? Az, az. Saata bir bax. Saat 3 olub, Evci. Deyə əskiləri, gel. Az, az, indi durub da. Onun üçün sabah durub. Bu. Bu nədir? Paltar. Bunları bugünə kim qoyub? Az. Niyə körramısınız? Dədi, bunlar hamısı pis materiallardan idi də. İstədim yuan, cırıldı. Neyinim? Hamısı ucuz bezlərdir də. Bu da ucuz. Bunlar hamısı brend, niyə brend? Aza bizi söyləyir. Brend nə də qızım? Narahat olma. Gedərik bazara, mən sənə yaxşılarını seçərəm. Siz? Bu. Siz seçəcəksiniz. Siz nə bilirsiniz Dolce qabağı nədir? Siz nə bilirsiniz Gucci nədir? Qabağı. Dolce qabağı. Valentinadan paltarım. Valentin kimdir? Bunu mənə papa vermişdi ad günümdə. Papanın dostudur Valentin. Papa vermişdi, papa vermişdi. Sizdə stiralka yoxdur. Onsuz da o paltarlar hamısı abırsız idi. Hə. Hamısı açıq-saçıq idi. Hə də? Qadın gərək abırlı olsun. Abırlı. Bax, bunlar kimi. Bax, durnağa. Gördün qızım? Bax belə, gördün? Siz nə qanırsınız? Dərəv nə var? Buyun çoxuna bax. Köftarlar. Kürbü qoyum sənin təpəvə. Bu. Aza, qaçacaq. Az yazıq deyə qız sən Allah. Hara qaçır? İndi gedib biraz ağlayıb, qaydacaq. Qaçacaq, qaçacaq. Yazıq. Bu nə yoldu, bu nə yoldu?
sevmiyorlar. Onların başını oynatırım. Ey! Ey! Sen yol açmış ha? Salam dayı. Salam gözler. Dayı, ben bak yaparsınız. Ben ne yapar bırak ki? Bakayım bu değil, bu da buradadır da. 5-6 adımlı bir yoldur. Geç hele, seni 5 derece çaktırım bak. Korkma, korkma. Gel otur. Gel, gel abi. Hemi ıtıraktır sen. Hemen gel aynı. Bük yapsın. Bak hani bilirdim sana rast geleceğim. Keza yıldırmışam. 20 yıl. Salam kado. Ara bela. Akiya. Yaşıyor. Buna bir bak. Koca kişi de cavan kızı şehre bağırır. Bu da kime baksak kalın. Yine öz süper vaxtlarsan. Yeke kişisen gene başladı. Ne oldu, mukavelanı imzaladılar? Ay ay ay. Kaçırttın ne balık. Koy göreydi Ayşe amin. Heç olmasa bugün işten danışmıyor. Güclə vaxt eləyib çıxmışıq təbiyyətin qoynuna. De görüm özün necəsən? Tək çətindir. Başa düşürüm. Darıxırsan Nazlı üçün? Əlbəttə darıxıram. Mənim üçün bütün dünya bir yanadır. Nazlı bir yana. Danışmısan necədir? Ha, dünən danışmışam. Tamamilə yazıq uşağın səsi yorğun idi. Deyəsən çox işlədirlər onu. Eybi yoxdur. Yavaş yavaş öyrəşər. Əsas odur ki, sən ürəyini sıxma. Mənə inan, hər şey yaxşı olacaq. Ha, mənim nazlı gözəlim. Necə bildin ki, mən hardayım? Mən? Bura bak, o gün sən hardan bildin ki, Nazlı hardadır? Mən? Get soya, Nazlı oradadır. Sultana de o bilir. Altmış yaşı var, solu hardadır bilir. Kavva bu gömredi. Double whiskey. Bence size besti. Allah, sana besti. Aslan, ben hazırım, gidey. Aslan. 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 Ay Aslan. Ha, sen ne mi? Söz soruşuram akla. Şamir. Benim her yerde öz adamlarım var.
Kovu mu kuradı? Laf yakışı. Yine hiç ne tutabilmedik. Gidin restorana bir balık yiyin. Ne diyorum ki? Dayıq. Hə, düz mərkəzində çıxamış. Kəzban xala, gəlin qaçırdı Bakıya, gətirdim. Buyur. Sağ ol, Şamil. Çox sağ ol. Çox sağ ol. Gəddarlar. Yazlı kızı gör nə günə qoyurlar. Bir dənə bir sadist diye. Mən heç vaxt sənə bunu arzulamamışam. Sən buna layiq deyilsən. Şahzadə buralardan qaçmaq istəyirdi. Öz doğma diyarına, atasının yanına qayıtmaq istəyirdi. Ancaq qulluqçular onu geri qaytardılar. Nağıllarda olduğu kimi, hər bir şahzadə onu qara qüvvələrdən xilas edib xoşbəxtliyə aparan ağ atlı bir igid arzulayır. Görürəm, yaman istidir sənə. Üstü açıq yatmışam. Bunu eləyirəm ki, bəlkə sərinliyəsən, üstünü də örtəsən. Bura bax, daha bəsli yatdın. Dur ayağa. Heç bizim pişiyimiz də bu vaxta qədər yatmır. Çox göz ver. Buna bax, elə bil, hər səhər gəl, mən burada qızmalıyam. Here I am,
is me. I come into this world so wild and free. Here I am, so young and strong, right here in the place where I belong. It's a new world, it's a new start, it's alive with the beating of a young heart. It's a new adam oxşuyursan. Bibi, sən hələ gəlmir ki, qıza biraz çox əziyyət verirsiniz. Yox. Başa düşsün ki, rahat heç nə olmur da. Buy, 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 buy. Birdən ürəyin zadın gedər, ha? Yox da, məncə biraz ağ oldu ya. Yazığın əllərinə baxıram, qabar-qabardır. Niyə elə eləyirsiniz? Yazıq da axı. Sən mənə mani olma. Mən bilirəm, nə indirəm. Mən də sənə deyirəm ki, siz uşağını çıxartdınız. Prinsip aparmağa ehtiyac yoxdur. Bu nə danışıqdır mənə danışırsan? Utanmırsan? Səni mən böyütmüşəm. Sənin üstündə bir sənə qədər əziyyətlərim olub. İndi sən hansısa tozluqçunun ayağına verirsən məni. Boş-boş danışma, Bibi. O hansısa qız deyil. O mənim həyat yoldaşımdır, mənim hər şeyimdir. Sənin öz yerin var, onun öz yeri. Bundan sonra onu incitmə. Всё, qutardıq. Götür. Hop, Allah cavanları xoşbəxt eləsin. Amin. Ay. Ayağım sürüşür abi. Ay Allah, ay Allah. Allah dualarımı eşitdi. Bu başqa məsələ. A qızım, bu o ki, Veliko Britaniya oldu. Nazlını görməmisən? Axır ki, razı qaldın sən. Hə, çox bəyəndim, çox. İngini get, indi heç qızlara oxşayırsan. Burada nə baş verir ki? Niyə hər kəs bizim həyətdədir? A qızım, toydu da. Əsmərin toydu. Onların həyəti balaca deyə gəlib bizim həyətdə eləyirlər toyu. Hə. Sizdə toy belə olur? Ay canım, hazırlıqdır. Şadiyanalıq axşamdır. Bizdə başqa cür olur. Hə. Deməli, qızın dalıyacan Bentley. Qızı patruşkalar hamısı rozu-rozu paltalarda olur. Flame Towers olan fonda love story çəkdirirlər. Axırda da üzüklər taxılır. Oğlanla qız balaca-balaca öpüşürlər. Ən axırda qız gülü atır, kim tutdu? Deməli, növbəsi toy onun olacaq. A qızım, bax bizdə belə deyil. Bizdə gəlini atla gətirirlər. Anası da ki, onun padurqası olur. O nə idi, dedin? Love story.
Love story o bizdə yoxdur. Sonra o balaca bal deyirsən ha, onlar bizdə yoxdur. Çünki qızın qardaşları toyda olacaq, sökərlər toyu. İndi bizdə gül yerinə tüfəng atırlar. Belə də də bizdə adətən elə qızım. Neysə, gəl burada dayanmayan. Gedək o qızlara kömək edək. Hamısı dayanıb orada. Hə, qızım. Ayaqlarının altı gidişir. Mənim də, mənim də. Ayaqlarım bu boyda olur. Əsr toy belə olar. Heç belə olmamışdı. Burama xala, Acı. O qız kimdir? Asla sonra bax, kimdir? Asla sonra bax. Hansı qız? Asla nə qəşək yavaş. İsmail'la söhbət eləyir. Hə, onu deyirsən. Kəndimizin gözəli. Təkcə mən demirəm, onu hamı hamı onu çox istəyir. Az kəndin qızları ona paxıllıq eləyir. Oğlanları hamısı onunla ailə qurmaq istəyir. Az qadualım. Niyə demirsən ki, bu kətdə heç ondan qabiliyyətdir, heç ondan mərifətdir, heç ondan qanacaqlı qız yoxdur. Az bə deyirəm də bu. Baxı. İsi, bəs dedə qızı incitdin. İnsafın olsun. Yazıq da axı. Po, po, po. İnsafın nə oldu? Gör kim danışdı. Sən də az aşın duzu dörsən ha. Necə artist deyəməmsənsə. Nazlı səni tutsa, saçları bircə-bircə, bircə-bircə yolur. Gördün necə baxırdı. Canavar oxşurdu. Hə, bu əsl sevgidir. Qızın gözləri parıldayır. Əksən sənə. Qızın ürəyindəki buzları əridə bildin yəni. Buz İsmail mənə deyirlər də. Yaxşı, bəs titəl həli elədin. Ged arvadının yanına. Bildim. Neynirsən? Gəl. Ağlıma nə gəlir? Gözün hər şeyi biləcəksin. Ay qız deyiləm də. Gəl, görəcəksən. Nə oldu sənə? Əziz qohumlar, biz hamımız bilirik ki, İsmailin gözəl səsi var. Dayan, dayan. İsmail kəndimizin bülbülüdür. Gəlin, hamımız bir yerdə İsmail'dan xayiş eləyək, bizim üçün bir mahnı oxusun. Yox da, yox, ona eləmin daha. Qohumlar, İsmail, İsmail. İsmail! Gözlerin aldı benim, kemende saldı beni. Gitme, gitme, gel güzel yar. Gitme, gitme, gel. Amandır koymayın, yar gözden saldı beni. Gitme, gitme, gel güzel yar. Gitme, gitme, gel. Kurbana xan gözüne yar.
Nazla baka gözüne yar. Kurban Akan gözüne yar. Nazla bakan gözüne yar. Yine sürme çekmişsen evler yıkan gözüne. Güzel bağaç. Süper. Benim Mona Lisa'm. Benim İlhan Perim. Alo Jean-Paul. Ne olup sana? Ben çok pisim. Ben niye felçlendim? Bana çok tesir edilir. Çok ağrıdır. Yaxşı da görüm ne olup? O çok geçendi. Ağayanı dik baş. Her şey bacarır. En esası da onun adı Rüküyat. Yaxşı, şimdi ne fikirleşeceksin? Ne fikirleşeceğim? Sevirəm onu. Rüküyanı? Jean-Paul. İsmail. Ve sözü bilir ki onu sevirsen? Yok. İmkan olmayıp. Dememişim. Ben axmaq, ben niye demedim ki onu sevirəm? Darıxma. Hələ də geç deyil. Ay bala, bu qız görən hara getdi? Aza, hara getdi, getdi də? Qoy yataq da. Sən də yaman şeytan sana. Mən neyniyim, işidir də. Qoyub özünü artistiyə. Mahnılar, romantikalar, elə bir fərdi tayfurdu. Mən sizə dedim, qız düzələcək. Gələcək haq yoluna. Az yaxşı görüm, qayıtacaq. Çox lazım deyilə. İndi ümid eləyək, barışacaqlar. Nazlı. Sən düz başa düşmədin. Rukiyə sadəcə mənim xalam qızıdır. Biz uşaqlıqdan bir yerdə böyümüşük. Bazı qardaş kimi. İndi də istədik səninlə sadəcə zarafat eləyək. Səni biraz qıcıqlandıraq. Narahat olmayın, onun nişanlısı var. Siz də alındı. Mənə bax. Mənə bax. Ne? Eşitirəm. Neyi? Ben seni sevirəm. Yani bu kadar çetin değil. Thank you.
sevirəm. Şahzadə axır ki aşıq oldu. Bir vaxtların şıltaq qızı indi çox yaxşı həyat yoldaşı oldu. Və bizim də qəhrəmanların həyatı əsl nağıla çevrildi. Bağlar gülçiçək açdı, bülbüllər nəğmə dedi, günəş daha parlaq saçdı. Vallahi lap möcüzə. Diyan görə ya. Yumurta da istidi ya. Sabahınız xeyir. Necə yatdınız? Sabahın xeyir qızım. Sabahın xeyir. Rus demişkən. O çin Veliko Britaniya. Tükəz ban xala. Veliko Britaniya yox. Necə? Velikolepno. Necə? Velikolepno. Ve piko ne bilmeye kızım. Maladesi senin. Esil arvat sana. Valla esil can. Bugünden sonra her servis böyle açılacak. Ay benim ağıllı kuklamsan. Sen beni bağışla ki sana hemşi köbutluğu eləmişim. Ete bula terbiyevi məqsədini. Aslında siz beni bağışlayın. Özümü çok pis aparırdım. Erkönlü eləyirdim. Necə deyirlər zaşitna reaksiya. Ne? Heç nə. Mənim ağıllı balamsan, ağıllı kuklamsan. Pah. Sabahınız xeyir. Sabahın xeyir. Otur. Baxılığım tutdu ya. Otur. Üzün gül deyəsən. Ərin gəldi. Nə yaxşı hazırlaşmışsın. Bəh. Görürsən də mənim balam nə gözəl stol düzəldib. Ye, qızım sən də. Götür tez elə. Çerəsitsən. Götür. Mənim balamdır, dağılı balam. Sən də istəyirsən? Yemirəm. Mən bal götürəcəm. Bal istəyirsən, al qızım. Qurbandır sən, yi. Yi, biraz şirindin artsın. Mənə bax, bundan sonra bax, sənə nə öyrətmişəm. Neyi bilirsən, bizim Rugiyə öyrədərsən. Yaxşı. Necəyən öyrədim? Nəyə öyrədim? Rugiyə bəyəm kənddə böyüməyib. Yox, Rugiyə heç kənddə doğulmayıb ki. Bəs harada doğulub? Roddomda. Dostsuz oldu. Əlbəttə. Şey də, şəhərdə doğulub. Bəs deyirdiniz, hər şey bacarır. Qızıl əlləri var. Bizə nə zəhəm. Yalan deyirdik, səni qıskandırmaq üçün. Sən alda durduq da, ki ağıllı olasan. Yaxşı, eybi yox. Sabahdan başlayarıq. Problem yoxdur. Görək də. Ay, sağ ol. Gözdə. İska. Acı. Mənim bir dostum var. Çox yaxın dostumdur. İstəyirəm sizi tanış edeyim. Elə bu dəqiqə. Necə fikirdir? Lap yaxşı. Sənin dostun mənim bacım. Burada nə var ki? İşte ondadır ki, o bacı deyil. Qardaşdır. Necə yəni? Yəni, ağlıva başqa şeylər gəlməsin. Deyir də ki, deyəm. Sən oğlanla da suxu edirsən, hə? Təzə çıxdı bu da. Bugün oğlanla da suxu edirsən, sabı sigaret çəkərsən. Oh, aman Allah. Məzələnirsən. Olsun da, oğlanla da suxu edəndə nə olar? Nazlı, yadında saxla. Bəzən oğlanla qızın dostluğu daha möhkəm olur. Doğrudan ilə fikirləşsən? Əlbəttə. Sən mənə de görüm, o nə işlə məşğul olur, kimdir ki? Çox istedadlı rəssamdır. Adı Jean Paul Atta, amma hər kəsə deyir ki, mənə Jean Paul deyin. Jean Paul?
Ama biraz bir teherdi de yani. O işte senet adamları onsuz da hamısı bir teher oldu. Bir okka çıkartsan rahat olma yani. Don't worry my dear. He's an artist. No problem. Okay. Rafael dur. Beynime kan sızar. Rafael. Eşit mi sen beni? Nazlı'dan bitersen sen. Ba, genç kızı gelmiş sen? Yok hele kentteyim. Ne oldu? Bestirdin, kasıbdılar. Wi-Fi'ları yoktu. Ne göz koşan danışırsan? Yoksa küfürenin yanındadır? Buradayım, salam. Alo, sen, ben... internet... Sen ne dedin o biraz stranlı içilerek? Ben ne stranlı olur? Başıma ne yakışıştır? Gördün necə çıxdı vəziyyətdən? Ya ama pozitif olan oxşar. Oynan dil tapacağım. Çok. Yabırçılı. Baş baş. Salam Cebir. Salam. Buyurun keşin keşin. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Nazlı. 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 Kapını bağlamak lazımdır, ineler güllerimizi yiyer. Necesin Pav? Hoş geldin benim balam. Lap kaçı kız olmuşam. Aslan abi sizden ne Ecep? Salam şeytan. Şamir gelirdi, ben dedim gidim hem bacımı görüm hem de oğlumla görüşüm. Öyle de. O da bu kentte kalır. Ay hoş gelmişsiniz aziz dostlar. Ay Kezban, hoş gördük. Hoş gördük. Yaxşı, bizim təzə bəyimiz aradı. Üzünü qırxır. O da mənim kimi iki aydır saqqalını qırxmır. İndi birdən-birə nə oldu? Yaxşı, gəlin keçək içəri. İsmail də indi gələr. Keçək. Bəh, bəh, bəh. Tamamilə mən. Sen tanımadım evi. Hoş geldiniz. Öyle bil, o tikintide gördüğüm fəhlə sen döyürsən. Abi hayır. Aslanın oğlu fəhlə olabilmez. Şamil kardeş, benim kardeşim oğlu hara, fəhləli hara. Pap, ben boşa düşmedim. Aslan abi ne oğlum? Ben neyse bilmirəm. İsmail benim oğlumdur. Seferov, İsmail, Aslan Aglı. Onda niye mənim gec yerine koydunuz? Niye böyle elədiniz ki? Bunu evvelceden demək olmazdı. Məni kimse başa sala bilər. A kızım, gel gedə içəri, mən səni başa salaram. Qonaqlar yoldan gəlir. Bura gəl. Bax, İsmail bara. Sənə çoxdan aşiq olur. Biz də belə qərara gəldik ki, Atonla danışaq. Şamil müəllim, siz Bakıda nəyə gəlibsiniz? Bəlkə sizdə pişqa olar. Təbii ki. Mən səni birinci dəfədir görürəm. Uje paşti tamamilə səndən xoşum gəlmədi.
pişke. Ayşe hami, sen bu uşaqları tanımırsan. Onlardan bir söz alınca adamın canı çıxır. Ne deyim valla? Ben bu işe ancak sevinirim. Ay sağ ol. Benim için çok yaxşı olar ki, yakın dostumla hem de kudu olarak. Bundan sonra biz dost yok, iş partneri yok, büyük bir aile olarak. Helal. Beni sadece bir iş narahat ediyor. Birden Nazlı razı olmasa? Siz Nazlı'nı yaxşı tanıyırsınız. Onun xasiyyətinə, daha doğrusu xasiyyətsizliyinə bələdsiz. Nazlı razı olacaq. Biraz çətin ola bilər. Sən o məsələni bizə həval elə. Planlı şəkildə hər şeyi həll edərik. Allah balalarımızı xoşbəxt eləsin. Amin. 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 Belə oldu qızım. İndi xoşbəxtsiz. Valideynlərinizə də sizin xoşbəxtliyiniz, mehribancılığınız lazımdır. Oba! sən də gördün ki, Nazlı. Gördün ki, Nazlı. Can ey, küçük can. Atalım balas. Beləliklə şahzadə kasıb oğlana yox, varlı bir padişahın sevən kraliçası oldu. Sevgi onun şırtaqlığına güc gəldi. Onlar uzun illər bir yerdə öz imarətlərində yaşadılar. Kral və kraliçanın çox gözəl və ağıllı uşaqları oldu. Və kraliçə bir ömür qayğıkeş həyat yoldaşı, sevən ana, diqqətli xanım oldu. Göydən üç alma düşdü. Biri yaradanın, biri qulaq asanların, biri də tamaşıçıların. Bu nağılın dərsi belədir. Həyat onu yaşaya bilənindir.